Salam dostlar, bu günlər mən sizə Xırdalan şəhərində 26-cı məhəllədə 2 otaqlı evi çəkməyə gəlmişəm. Evimiz kupçalıdır. Sayğaclar tam qaydasındadır. Hamısı qazı su işığı daimidir. Evimiz yerləşir Bakı-Sumqayıt yolundan 100 metr içəridədir. Evimizin yan tərəfində belə bir yay mətbəxi yığılıb. İki maşında həyəti var. Kupçalıdır, iki daş kürsülüdür. Kondisionerini görürsüz, qalır. Evimizdə yaşayış olmayıb təmirdən sonra. Girişdə sol tərəfdə evimizin zalı yerləşir. Baxın, təmiri də yaxşıdır. Sanitar qovşağında aksesuarları qaydasındadır. Evimizin yataq otağıdır. Və pəncərəsi də evin öz həyətinə baxır. 57 minə kupçalıdır, 2 otaqlıdır. Real alıcı olsa endirim olacaq. Evimizin mətbəxidir. Həyətini təkrar göstərirəm. Baxın, çox da geniş bir həyəti var. İstəsəz buradan əlavə bir dənə də otaq tikə bilərsiniz. Məndən bu qədər. Kanalımıza abunə olub bəyən düyməsini vurmağı unutmayın. Əlavə suallarınız üçün zənginizi gözləyirəm. Sizin də evləriniz varsa, əlaqə saxlayarsınız, gəlib çəkiliş edib tezini sata bilərik. Sağ olun.